Pakistanın yeni baş naziri məlum olub. Parlamentdə keçirilən səsvermə nəticəsində 70 yaşlı müxalifət lideri Şahbaz Şərif ölkənin 23-cü baş naziri seçilib. Bəs Pakistanın yeni baş naziri kimdir? Qaynar TV xəbər verir ki, keçmiş baş nazir Nəvaz Şərifin böyük qardaşı olan Şahbaz bu vəzifəyə qədər kifayət qədər təcrübə toplamış məmurdur. Belə ki, 70 yaşlı Şahbaz Şərif 2018-ci ildə İmran Xan hakimiyyətə gələnə qədər Pakistanın Pəncəb əyalətinin baş naziri vəzifəsində çalışıb. Pakistan Müsəlman Liqasını rəhbərlik edən Şərif fəaliyyəti dövründə səmərəliliyi və çalışqanlığı ilə məşhur olub. O, infrastrukturun təkmilləşdirilməsi istiqamətində əhəmiyyətli addımlar atıb. Buna baxmayaraq, Şahbaz Şərif həmişə böyük qardaşı 3 dəfə baş nazir olmuş Nəvaz Şərifin kölgəsində qalıb. Pakistanın yeni baş nazirinin Nəvaz Şərifdən başqa Abbas adlı digər qardaşı da var. Şahbaz Şərif 1973-cü ildə əmisi qızı ilə ailə həyatı qurub. Bu evlilikdən onların 4 övladı dünyaya gəlib. Bunlar Salman, Həmzə və əkiz bacılar Caveriya ilə Rabiyadır. Şahbaz Şərif 2003-cü ildə Təhminə Durani adlı xanımla ikinci dəfə ailə həyatı qurub. Parlamentin aşağı palatasının üzvlərinin əksəriyyətini təşkil edən etimadsızlıq səsverməsinə 174 deputat səs verib. Parlamentə etimadsızlıq səsverməsinin nəticəsində İmran Xanın hökuməti istifaya gedib.